Demek səhər sizinlə nəinki gündüzlər, hətta gecələr də bərabərdir. Bu dəfə sizinlə yer üstündə yox, məsələ yer altında görüşəcəyik. Söhbət metropolitinin gecə saat 12-dən sonra olan iş prosesindən gedir. Artıq saat 12 tamamdır. Metropolitinin işçisi xanım. Gördüyünüz kimi qapıları bağlayır. Bu da o deməkdir ki, artıq heç bir sərnişin içəri daxil ola bilməz. Bu hissədə isə metropolitinin texniki işçiləri bu avadanlıqları gözdən keçirərək səhərə hazır vəziyyətə gətirirlər. Qapıları bağlandıqdan sonra turniketlərə texniki baxış keçirilir. Yəni ilk növbədə ümumi vizual nəzarətdən keçirilirik. Yəni təmir olunması bir hissə varsa onu təmirləyirik, dəyişiləsi detal varsa dəyişirik. Gördüyünüz bu qatar sonuncu qatardır. Gün ərzində son dəfə olaraq həmin bu qatar vasitəsilə insanlar sonuncu dəfə mənzillərinə çatdırılır. Və onu da qeyd edim ki, həmin bu qatarla depoya gedir və bir də sabah saat 6-dan sonra gələcəklər. Təsərrüfat qatarı adlanır və bu qatar vasitəsilə gündəlik lazım olan materiallar depodan tünellərə gətirilir. Stansiyada istismara yararsız quruqlar texniki işçilər tərəfindən dəyişdirilərək yenilərlə əvəz edilir. Əvəz olunmuş ballar yüksək deməli, marka beton məhlullə betonlanılır. Bu beton məhlulu 28 gün keçdikdən sonra, quruduqdan sonra deməli, bəndləyicilər vasitəsilə, atlar vasitəsilə reysə bərkidilir. Bakı metropolitenin gecə növbəsinin işçiləri saatın 3 olmasına baxmayaraq hələ də öz işlərini davam etdirirlər. Deməli, bu hissə korroziya adlandırılan hissədir. Burada turnbiklərin təmizləmə prosesi həyata keçirilir. Qatar yolu divarları həftədə bir dəfə rənglənir. Məqsəd isə uzun müddətli istifadəyə yararlı olmasını təmin etməkdir. Qatarlar kimi onları idarə edən şəxslər də hər gün müayinədən keçirlər. Artıq səhər saat 6-dır. Qatarlar xəttə çıxmağa hazırdır. Biz hazırda 4-cü nəsil adlandırılan qatardayıq və sizi maşinist Namiq Qasımovla tanış edəcəm. Salam Namiq müəllim. Sabah xeyir olsun. Siz bu qatarın quruqları ilə tanış edərdiniz. Bu qatarlar təzə nəsil qatarlardır. İdarə etməsində çox asan kompüter bord sistemlərlə təhsiz olunub. Gündəlik neçə saat yeraltı dünyada olursunuz? Ümumiyyətlə sisteminləndir. Yerüstü ictimai nəqliyyatda bildiyimiz kimi ortalama sürət həddi var. Bəs yeraltı stansiyada necə? Yəni bu metroda ortalama sürət həddi nə qədər olmalıdır? Ortalama sürət həddi deyəndə bizdə hər verilmiş mənzilə uyğun sürət həddləri var. Ancaq stansiyaların girişi 45 kilometrdən yuxarı olmayan şərti ilə verilmiş sürətlərdir. Səhər saat 6-dan etibarən metropoliten sərnişinlərin istifadəsinə verilir. Bizim növbəti stansiyamız isə ATV kanalıdır. Ruhiyyə Balakişiyeva, Əziz Əzizov, ATV Səhər.